Əsas yoldan biraz aralı bu mənzil qaz sayğacı quraşdırılıb, sıfır. İşıq sayğacı buradadır. Həyətə giririk. Həyətinə bir maşın yerləşəcək qədər yeri var. Su sayğacı buradadır. Üstün bağlamışıq. Su hazır gəlir. Həyəti belə bir maşın rahat girəcək şəkildə. Evin içinə giririk, mənzilə daxil oluruq. Daxil olan kimi sağda mətbəx, hər bir radiator xətləri, su xətləri, qaz xətti, kanalizasiya yeri, hər bir şey hazır. Belə bir mətbəxi var, geniş. Sonra mətbəxdən çıxandan sonra sağ tərəfdə sonu gibi saniter qovşaq, normal, geniş. Sonra qonaq otağı gəlir. Qonaq otağı. Arxaya baxan pəncərəsi var. Arxa pəncərələrində də barmaqlıqlar, aşotkalar var. Arxada bu həyət yeri mənzilə aiddir. Bütün işıq filan hər birisində elektrik var. Burada bir xırda kladovkası var. Əşyaları qoymaq üçün. Pilləkənlərin üstündə uzun pəncərələr var və pilləkənlərin ikinci mərtəbəyə qalxırıq. İkinci mərtəbə. Bana çıxış var. İkinci mərtəbədə bir yataq otağı burada. Monolitli iki mərtəbənin arası. Buradan da görülür monolit olduğu. Yəni ki, normal, geniş, çox böyük, geniş yataq otağı. Qarşı tərəfdə də bir yataq otağı var. Qonaq otağının tam üstü. Ev tam kubçalıdır. Burada da buzlu şüşə var. Yerdən bir barmaqlıqlarla. Bu həmin həyət. Həyətin arxa hissəsi. Arxası da belə bir yerə baxır. Tam kubça, qaz, işıq, su sayğacları quraşdırılıb. Heç bir problem yoxdur. Hamısı ev mənzil sahibinin adınadır. Kombi üçün də turbalar quraşdırılıb. Sadəcə hər bir şey qaydasındadır. Sadəcə kombini quraşdırmaq qalıb.